Qoç bürcü. Səhər üçün xüsusilə xoş bir şey planlaşdırın. Bu, işgüzar əhval-ruhiyyəyə uyğunlaşmağa kömək edəcək və bir şey plana uyğun getmədikdə narahat olmayın. Günün ilk yarısında bəzi xırda anlaşılmazlıqlar, xoşagəlməz sürprizlər, işdə ləngimələr ola bilər. Ancaq öhdəsindən gələ bilməyəcəyiniz çətinliklər mütləq olmayacaq. Günün ikinci yarısı fərqli olacaq, çox sakit və məhsuldar. Bu zaman öz işlərinizi əla görəcək, sevdiklərinizi kömək etməkdən məmnun olacaqsınız. Dostlarla görüş yaxşı keçəcək, romantik bir görüş daha yaxşı olacaq. Ehtiyatlı ol. Bu, hətta kiçik səhvlərin əks nəticə verə biləcəyi vacib və ciddi bir gündür. Nə etsəniz, tələsməyin, dərhal uğur qazanmağa çalışmayın. Səbirli olsanız, bir çox səhvlərdən qaça bilərsiniz, sonra peşman olacağınız işlərlə məşğul olmayın. Günortadan sonra lazımsız riskdən qaçmağa çalışın, negativ amillərin təsirini lazımınca qiymətləndirə biləcəyiniz, həm özünüzü, həm də əziz olduğunuz insanları təhlükə altına sala biləcəyiniz vaxtdır. Sakit olmağa çalışın və xırda şeylərə görə əsəbləşməyin. Bugün çox şey çətin şəraitdə əsaslandırılmış qərar qəbul edə bilməyinizdən, sağlam düşüncənin səsinə qulaq asmağınızdan və emosiyalara qapılmamağınızdan asılı olacaq. Rəhbərlik və nüfuzlu insanlarla münasibətlər çətin ola bilər, ona görə də vacib məsələlərin müzakirəsini təxirə salmaq daha yaxşıdır. Pulla ehtiyatlı olmaq lazımdır. Maliyyə problemləri yaranarsa və bu mümkündür, bəzi şübhəli macəraların köməyi ilə onları həll etməyə çalışmayın. Avadanlıq və nəqliyyat vasitələri almaq arzu olunmazdır, onlar tez sıradan çıxa bilərlər. Buğa bürcü. Səhər vacib söhbətlərə başlamayın. Bu zaman hətta köhnə tanışlar da sizi səhv başa düşə bilər, fikir ayrılıqları və axmaq mübahisələr ehtimalı olduqca yüksəkdir. Amma müsbət tendensiyaların təsiri sürətlə artacaq. Günün ortasında həmkarlarla iş məsələlərini müzakirə etmək, daha sonra isə yaxınlarınızla hamını narahat edən şeylər barədə danışa biləcəksiniz. Səfərlər yaxşı nəticələnəcək, xüsusən də çox xüsusi bir məqsədlə getdiyiniz səfərlər. Yolda olan bir çox buğa çox uğurlu alışlar edəcək və ya yaxşı pul qazanmağa kömək edəcək məlumat alacaq. İntuisiyanın göstərişlərinə qulaq asmağa və kənardan gələn məsləhətlərə tənqidi yanaşmağa çalışın. Fakt budur ki, indi hər şeyin niyə belə olmadığını və başqa cür olmadığını yalnız siz başa düşürsünüz və bundan sonra nə edəcəyinizi təxmin edə bilərsiniz. Bu həm şəxsi münasibətlərə, həm də iş sferasına aiddir. Sizdən daha çox təcrübəsi olan insanlar belə səhv edə bilər. Sevdiklərinizlə ünsiyyət səbir tələb edir. Onlar çox şübhəli, həssas, kaprizli ola bilərlər. Ciddi münaqişələrdən qaçmağa çalışın. İndi bir şeydə güzəşt etsəniz, çətin ki, peşman olmayacaqsınız. Ulduzlar sağlamlığınızın vəziyyətinə və yaxınlarınızın sağlamlığına fikir verməyi məsləhət görür. Bir az xəstələnməyiniz mümkündür. Fiziki aktivliyi və riskli işləri aradan qaldırın, zədələnmə ehtimalı yüksəkdir. Bugün köhnə dost və tanışlarla görüşmək, pozulmuş münasibətləri bərpa etmək istəyi çox yüksəkdir. İşarələri izləyin. Bir xəyalda və ya reallıqda təxirə salınmış bir səfər, ümid xəyal qırıqlığına çevriləcəkdir. Bugün səhv hesablamalar, səhvlər, yanlış davranışlar səbəbindən buğa bürcünə çoxlu narahatlıq və ixtişaşlar gətirə bilər. Çoxları sevilən birinin qarşısında özünü günahkar hiss edəcək. İşdə səhv hesablamalara yol verərək məsuliyyətdən yayınmağa çalışmayın. Səhvinizi etiraf edin və həmkarlarınız problemi tez bir zamanda həll etməyə kömək edəcəklər. Əkizlər bürcü. Tez hərəkət etməyə hazır olun. Bugün planlaşdırdığınız hər şeyi etməyə vaxtınız olacaq, yeganə yol budur. Xüsusilə iş yerində çoxlu sürprizlər olacaq. Adi tapşırıqlara yeni tapşırıqlar əlavə olunacaq. Ola bilsin ki, başqalarının vəzifələrini yerinə yetirmək və ya başqalarının buraxdığı səhvləri düzəltmək lazım gələcək. Ancaq evdə yalnız xoş sürprizlər tapacaqsınız. Darıxmağı bacardığınız bir insanın ziyarətə düşməsi mümkündür. Yaxınlarınızdan hədiyyələr, sizi ruhlandıracaq diqqət əlamətləri mümkündür. Bu axşam əla ideyalar olacağına əminik. Çətin gün. İstənilən məlumatı yoxlamaq lazımdır, çünki bilərəkdən sizi aldatmaq mümkündür. Qeybət etməyi sevənlərdən uzaq durun, belə insanlarla ünsiyyət reputasiyanıza xələl gətirə bilər. Uzun müddət pis düşünənlər özlərini xatırlada bilərlər. Döyüşməyə hazır olun, ola bilsin ki, bunu kifayət qədər sərt şəkildə etmək lazım gələcək.
Pulla bağlı hər şeydə diqqətli olmaq lazımdır, çünki indi problemlərin məhz maliyyə sektorunda olması mümkündür. Ancaq sevgidə, hətta uzun müddət yaxşı bir şey gözləməyənlər üçün də şanslı ola bilərsiniz. Bugün şəxsi işlərlə məşğul olmaq və sağlamlığınızı artırmaq üçün ən yaxşı vaxtdır. Gündəlik həyatda böyük dəyişikliklər ola bilər, təmir, mebel almaq və ya qonşularla münasibətləri çətinləşdirmək. Tənha əkizlər perspektivli görüşlər, maraqlı, lakin qısa tanışlıqlar gözləyir. Xərçəng bürcü. Xüsusilə vacib bir şey planlaşdıranlar üçün günə başlamaq çətin olacaq. Uzun müddət davam edən razılaşmaların pozulması mümkündür, hesablamalarda səhvlər, bəzi xoşagəlməz sürprizlər istisna edilmir. Bundan əlavə, diqqəti cəmləmək asan olmayacaq, başqaları sizi çox tez-tez yayındıracaq. Ancaq soyuqqanlılığınızı qorusanız yaxşı olar. Daha sonra ailə fəaliyyətləri, dostlarla görüşlər üçün vaxt gələcək. Qohumlar gözəl xəbər paylaşacaqlar. Bəzi xərçənglər imtina etmək istəmədikləri təkliflər alacaqlar. Ünsiyyətdə problemlər ola bilər, həmişəkindən daha çox fikir ayrılığı olacaq. Özünüzü uzun mübahisələrə cəlb etməyin. Onlar nəinki vaxt aparır, həm də emosional vəziyyətinizə çox pis təsir edir. Ətrafınızdakı insanlar işlərinizə həmişəkindən daha tez-tez müdaxilə edirlər. Əvvəlcə zəhlətökən ola bilər, amma bir müddət sonra baş verənlərdən necə faydalanacağınızı başa düşəcəksiniz. Etibarlı müttəfiqlərlə və köhnə tanışlarla belə birgə hərəkətlər barədə razılaşmaq çətin olacaq. Özünüz işləməyi seçsəniz, peşman olmayacaqsınız. Ancaq həddindən artıq yüklərdən qaçın, sağlamlığa pis təsir göstərirlər. Maddi rifaha nail olmağa yönəlmiş gərgin, diqqətli və əziyyətli iş bugün sizin taleyinizdir. Rahat olmayın və ikinci dərəcəli işlərlə diqqətinizi yayındırmayın. İndi itirilənləri gələcəkdə tutmaq çox çətin olacaq. Bugün çox güman ki, köhnə dost və tanışlarla görüşmək, pozulmuş münasibətləri bərpa etmək üçün güclü istək yaranacaq. Şir bürcü. Dəstəyinə qoşulmaq istədiyiniz insanla görüşmək üçün yaxşı gündür. Mübahisə və mübahisələrə səbəb olacağından qorxmadan vacib məsələləri müzakirə edə bilərsiniz. Adətən heç kimi sevməyənlərdə belə yaxşı təəssürat yaratmaq sizin üçün asan olacaq. Burada son rolu şəxsi cazibəniz oynamayacaq. Təşkilati məsələlərin həlli, sənədləşmə işləri gözlənilmədən çox vaxt apara bilər. Günün qalan hissəsi yaxşı keçir. Ulduzlar aşiq şirlərə xüsusilə əlverişli olacaq. Gün istirahət səfərləri üçün münasibdir. Konkret bir məqsəd qoymadan səyahətə çıxsanız belə vaxt çox xoş keçir. İş, xüsusən də tanış iş son dərəcə darıxdırıcı görünür. Daim diqqətiniz dağılır, səhvlər edirsiniz, sonra onları fərq edir və qəzəblənməyə başlayırsınız. Kənardan çox gülməli görünə bilər, amma sizə gülməyə qərar verən biri üçün pis olacaq. Romantik tarixlər yadda qalan və xoş olacaq, sevdiyiniz insanı necə təəccübləndirməyi və sevindirməyi tapacaqsınız. Çox sevinəcəksiniz, gözlənilməz hədiyyələr mümkündür. Gün asan deyil, ancaq məqsədlərinizə çatmaq üçün kifayət qədər enerjiniz və əzminiz var. Əlverişsiz şəraitdə belə özünüzə inamınızı itirmirsiniz və planlarınızdan əl çəkmirsiniz. Qabiliyyətlərinizi həddən artıq qiymətləndirməməyə çalışın və köhnə müttəfiqlər tərəfindən təklif olunarsa, köməkdən imtina etməyin. Sağlamlığınıza diqqət yetirin. Bugün hər hansı bir həddindən artıqlıq rifah üçün xüsusilə pisdir. Ən azı bir müddət pis vərdişlərdən imtina etmək, ağlabatan pəhriz məhdudiyyətlərinə və düzgün gündəlik rejimə riayət etmək məsləhətdir. Bugün işdə və evdə heç kimin güzəştə getmək istəmədiyi vəziyyətlər yaranır. Amma şirlər birbaşa maraqlananlarla məsləhətləşmədən özbaşına qərarlar verməyə hazır olacaqlar. Bu vəziyyəti nəzərdən keçirin və mümkünsə çeviklik və manevr qabiliyyəti tələb edən ciddi hadisələri təxirə salın. Axşam saatlarında zədələrdən ehtiyatlı olun. Qız bürcü. Dərhal vacib şeylərə diqqət yetirin. Günün ilk yarısı onlar üçün mükəmməldir. İstədiyiniz nəticəni tez əldə edəcəksiniz. Həmkarlarla ünsiyyət qurmaq, potensial işə götürənlərlə görüşmək, əməkdaşlıqla bağlı məsələləri müzakirə etmək üçün əla vaxtdır. Fikirləriniz çoxlarının xoşuna gələcək. Bəzi qız bürclərinin pillələrdə yüksəlmək şansı olacaq. Günortadan sonra diqqəti cəmləmək çətinləşəcək, diqqətinizi daha tez-tez yayındıracaqsınız. Bu dəfə bürcün ailə nümayəndələri üçün xoş xəbərlər vəd edir.
Sizin üçün xüsusilə əziz olan insanlarla münasibətlərdə yaxşılığa doğru dəyişikliklər ola bilər. Günün başlanğıcı çətin olacaq. Bu zaman uğursuz təsadüflər, planlarınızı dəyişdirməli olacaqsınız, hadisələr mümkündür. Nə olursa olsun, üzülmürsən və səylərinin uğuruna inanırsan. Optimizm yaxşı əsaslıdır. Sonradan müsbət tendensiyaların təsiri artdıqda vəziyyət yaxşılığa doğru dəyişəcək və mühüm qələbələr qazanacaqsınız. Günün ikinci yarısında peşəkar planlarda əminlik yaranacaq, mövqelərinizi möhkəmləndirmək, rəqiblərinizi geridə qoymaq üçün necə hərəkət etməyi başa düşəcəksiniz. Həmkarlar və tərəfdaşlarla münasibətlər qeyri-rəsmi xarakter daşıyır. Qız bürclərinin sağlamlıqları və iş şəraiti haqqında düşünmələri yaxşı olardı. Lazımi avadanlıqları yeniləmək, təhlükəsizlik qaydalarını təkrarlamaq, qarşısının alınması üçün həkimə müraciət etmək. Əsas iş fəaliyyətinə günün ikinci yarısından başlamaq daha yaxşıdır. Diqqətinizin yayılma ehtimalı nəzərə çarpacaq dərəcədə azalacaq. Tərəzi bürcü. Bugün bizneslə bağlı istənilən söhbət ciddi şəkildə hazırlanmalıdır. Tez düzgün sözləri və düzgün tonu tapmaq bacarığınıza güvənməyin. Bugün istədiyiniz nəticəni əldə etmək üçün kifayət olmaya bilər. Bundan əlavə, sizi dərhal razı sala bilməyəcək çox çətin insanlarla ünsiyyət qurmalısınız. Xüsusilə əvvəllər planlaşdırılmamış əməliyyatlara girəcəksinizsə, pulla diqqətli olmalısınız. Etibarlı tərəfdaşla əlaqə saxladığınızdan və bütün sənədlərin qaydasında olduğundan əmin olun. Şəxsi münasibətlərdə müsbət tendensiyaların təsiri üstünlük təşkil edəcək, burada xoşagəlməz sürprizlərdən qorxmaq olmaz. Qız bürclərinin sağlamlıqları və iş şəraiti haqqında düşünmələri yaxşı olardı. Lazımi avadanlıqları yeniləmək, təhlükəsizlik qaydalarını təkrarlamaq, qarşısının alınması üçün həkimə müraciət etmək. Əsas iş fəaliyyətinə günün ikinci yarısından başlamaq daha yaxşıdır. Diqqətinizin yayılma ehtimalı nəzərə çarpacaq dərəcədə azalacaq. Əsas olanlara diqqət yetirmək və bütün xırda və əhəmiyyətsiz şeyləri atmaq bacarığı uğur qazanmağın əsas amili olacaq. Və öz gücünü tətbiq etmək məqsədi ailənin maddi vəziyyətini gücləndirmək və evdə atmosferi yaxşılaşdırmaq üçün seçmək daha yaxşıdır. Sıx bir gün. Kompromis həlli tələb edən problemlər ehtimal olunur. Əlaqələri minimuma endirin, təsadüfi tanışları istisna edin. Müdriklik və nəzakət göstərməyə çalışın ki, münaqişə uzun müddət davam etməsin. Bugün alışlarla tələsməməlisiniz, çünki onlar son dərəcə uğursuz ola bilər və uzun müddət küləyə atılan pula görə peşman olacaqsınız. Əqrəb bürcü. Başqalarının işləri ilə məşğul olmağa, öz günahınız olmadan yaranmış problemləri həll etməyə hazır olun. Bu o demək deyil ki, asan olacaq, ancaq xırda şeylərə diqqətli olsanız, yaxşı iş görəcək, heç nəyi gözdən qaçırmamağa çalışın. İşgüzar münasibətlərdə yaxşılığa doğru dəyişikliklər mümkündür. Şübhəsiz ki, həmkarlarınızla və rəhbərliklə anlaşmağın çox asanlaşdığını görəcəksiniz. Gün məlumatı öyrənmək, toplamaq və təhlil etmək üçün əlverişlidir. Siz tez çox şey qavrayacaq, əvvəllər çox çətin görünənləri tez anlayacaqsınız. Axşam ailə üzvləri ilə keçirməyə qərar verən əqrəbləri sevindirəcək. Gün qeyri-müəyyən və ziddiyyətlidir. Bir şeyə diqqət yetirə bilməzsiniz, həmişə diqqətə ehtiyacı olan yeni şeylər və köməyə ehtiyacı olan insanlar var. Siz hər şeyi vaxtında etməyə çalışırsınız və hətta planlaşdırılan əyləncələri və ya görüşləri sonraya təxirə salsanız, bunu edə bilərsiniz. Qohumlar sizi dəstəkləməyə çalışacaq və xırda şeylərə görə sizi narahat etməyəcəklər. Bununla belə, heç kimin sizdən yaxşı bacara bilməyəcəyi vəzifələr ola bilər. Burada tələsməmək vacibdir. Hərəkətləriniz haqqında nə qədər diqqətlə düşünsəniz, bir o qədər az səy boş yerə sərf olunacaq. Stressə meyilli ola bilərsiniz. Uzun müddət davam edən stress ehtimalı var. Xoşagəlməz cəmiyyətdən, mənzərənin dəyişməsindən, uzun və uzun səfərlərdən çəkinin, kifayət qədər yuxu almağa çalışın. Xüsusilə yatmazdan əvvəl təmiz havada gəzmək sizin üçün çox faydalı olacaq. Oxatan bürcü. Çox yaxşı fikirlər olacaq və ilk növbədə nəyi götürmək lazım olduğu dərhal aydın olmayacaq. Yaxınlıqda məsləhətləşə biləcəyiniz insanların olması ehtimalı azdır. Ancaq intuisiyaya arxalana bilərsiniz, onun ipuçları düzgün olacaq. Onların sayəsində səhv etməyəcəksiniz, bədxahların qurduğu tələlərə düşməyəcəksiniz. Gün maliyyə baxımından uğurlu olacaq. Səhər uğurlu alış və əməliyyatlar, axşam nağd pul daxil olmaları vəd edir. Həyatın digər sahələrində isə müsbət tendensiyaların təsiri üstünlük təşkil edəcək.
Sevdiklərinizlə ümumi dil tapmaq asan olacaq, sevilən insan sizi mükəmməl başa düşəcək. Gün olduqca çətin başlayır, birinci yarısı müxtəlif çətinliklərlə səxavətli olur. Əvvəllər asanlıqla əldə olunmayan razılaşmalar pozula bilər, bəzi oxatanlar planlarını əhəmiyyətli dərəcədə dəyişməli olacaqlar. Bununla belə müsbət tendensiyaların təsiri getdikcə artır, hər şey tədricən yaxşılığa doğru dəyişir. Xırda şeylərə görə əsəbləşmirsiniz, ən vacib məqsədlərinizi xatırlayın və onlara çatmağa çalışın. Nağd pul daxil olmaları, o cümlədən gözlənilməz mənbədən qiymətli hədiyyələr istisna edilmir. Oğlaq bürcü. Çətin ki, bugün başqaları ilə anlaşmaq asan olacaq. Həm evdə, həm də işdə fikir ayrılıqları ola bilər. Əvvəllər hər şeydə sizə dəstək olanlarla belə bəzən mübahisə etməli olursunuz. Ancaq həyəcanlanmayacaqsan, buna görə də ən xoşagəlməz söhbətlər belə kifayət qədər sakit və konstruktiv olacaq. Kiçik maliyyə itkiləri ehtimalı var, ancaq onlara görə üzülməməlisiniz, çünki nağd pul qəbzləri sizi gözlətməyəcək. Axşam xoş hadisələrlə dolu olacaq və o, uzaqdan böyük xəbərlər gətirəcək. Son zamanlar çox darıxdığınız biri ilə görüşmək əhvalınızı yüksəldəcək. Söhbət üçün əla gün. Maraqlı tanışlıqlar etmək, faydalı əlaqələr əldə etmək şansınız olacaq. Bəzi birgə layihələr də daxil olmaqla yeni işə başlaya bilərsiniz, onlar uğurlu olacaq. Köhnə tanışların məsləhətləri çox vaxt faydalı olur. Bu cür məsləhətlər sayəsində məqsədə gedən yolu tez tapırsınız. İş yerində romantik hekayələrin başlanğıcı istisna edilmir. Bu cür münasibətlərin perspektivləri əlverişlidir. Qurulmuş cütlüklər üçün yaxşı gün olacaq, sevgililər üçün ortaq dil tapmaq, bir-birini necə sevindirəcəklərini tapmaq asandır. Mənfi tendensiyaların təsiri özünü hiss etdirsə də gün nisbətən şanslı ola bilər. Müvəffəqiyyətin ilkin şərtləri hər hansı bir işə ciddi və məsuliyyətli münasibət və istənilən, hətta ən sadə tapşırıqların həllində məntiqdən istifadə etməkdir. Hər iki keyfiyyət oğlaqlara xasdır, lakin bugün onları təzahür etdirmək həmişəkindən bir qədər çətindir. Emosional fon sabitdir. Əhvalınızı orta adlandırmaq olar və onu həm korlamaq, həm də yaxşılaşdırmaq çətindir. Özünüzə qarşı başqalarına qarşı tələbkar olsanız, şəxsi münasibətlər yaxşılaşacaq. İyunun 29-da oğlaq xasiyyətə boyun əyməmək üçün özünü bir yerə çəkməlidir. Təbii ki, təbiətcə təmkinli insansınız, amma bugün sözdə və əməldə özünüzü üstələyirsiniz. Həddindən artıq inam maliyyə itkilərinə səbəb ola bilər. Dolça bürcü. Səhər gərgin olacaq. Bu dövr üçün səfərlər və ya mühüm görüşlər planlaşdıran dolçalarda gözlənilməz çətinliklər yarana bilər. Kiçik məişət anlaşılmazlıqları, yaxınlarınızla ünsiyyətdə gərgin anlar istisna edilmir. Amma ciddi çəkişmələr olmayacaq və müsbət tendensiyaların təsiri tezliklə artacaq, ona görə də narahat olmağa dəyməz. Günün ikinci yarısı iş, təhsil və istənilən faydalı iş üçün əlverişli olacaq. Çox şey sizin üçün yaxşı nəticələnəcək, hətta ən çətin tapşırıqlar da tez həll olunacaq. Diqqət tələb edən ailə məsələləri üçün də vaxt olacaq. Gün yaxşı başlayır. Səhər sizi sevindirəcək xəbərlərlə yanaşı, yeni ideyalar və planlar da gətirir. Fikirlərinizi yaxınlarınızla bölüşə bilərsiniz, şübhəsiz ki, sizə dəstək veriləcək. Bəzi dolçalar bu zaman gözlənilməz təkliflər alacaqlar. Əvvəlcə onlar biraz qəribə görünə bilər, amma bu biraz vaxt aparacaq və bunun razılaşmağa dəyər olduğunu başa düşəcəksiniz. Heç nəyi gec vaxta təxirə salmamaq daha yaxşıdır, çünki günün ikinci yarısı məşğul olacaq və vacib işlər üçün daha az uyğun olacaq. Xroniki xəstəliklərdən əziyyət çəkən dolçalar sağlamlıqlarına daha diqqətli olmalıdırlar, kəskinləşmələr mümkündür. Balıqlar bürcü. Günün əvvəlində diqqəti bir şeyə cəmləmək çətin olacaq. Çox güman ki, bu zaman eyni anda bir neçə məsələ ilə məşğul olmaq məcburiyyətində qalacaqsınız və bu biraz bezdirici olacaq. Bundan əlavə, başqaları işlərinizə adi haldan daha tez-tez müdaxilə edə bilər və həmişə incə deyil. Ancaq yenə də pozitiv münasibətinizi qoruyun və düzgün olanı edin. Günün ikinci yarısı işgüzar görüşlər, planların və əməkdaşlıq şərtlərinin müzakirəsi üçün münasibdir. Yadda saxlayın, bu zaman hamı sizi xüsusilə diqqətlə dinləyəcək. Buna görə də çox danışmamağa çalışın. Əhval-ruhiyyə yaxşı olacaq, şənlik və nikbinliyin olmamasından şikayət edə bilməyəcəksiniz. Həqiqi uğurlar və nailiyyətlərlə vəziyyət daha pisdir, onlar təvazökardırlar.
Ancaq bunun əhəmiyyəti yoxdur, çünki indi qısa bir fasilə vermək, dincəlmək, dostlarla söhbət etmək imkanınız var. Günün ikinci yarısı yaradıcılıq üçün münasibdir. Dərhal həyata keçirmək istədiyiniz bir çox yeni ideyalarınız var, ancaq əvvəlcə hər şeyi düşünmək daha yaxşıdır. Əks halda enerjinizi qəsdən ümidsiz bir işə sərf etmək riski var. Gün məyusluğu simvollaşdırır. Sizi ələ keçirən hisslərə özünüzü tamamilə verməməlisiniz. Yalnız bu halda yaxın keçmişdə yaranmış problemləri həll etmək, mühiti yaxşılığa doğru dəyişmək və özünüzü dəyişmək imkanınız olacaq. Uşaqlarla bağlı problemlər ola bilər, ailə büdcəsinin əsas hissəsi onların ehtiyaclarına yönələ bilər.